Sosial şəbəkələrdə Azərbaycanda bir nəfərin yolda hərəkətdə olan avtomobillərə silah tuşlaması əks etdirən görüntülər yayılıb. Ərazidəki digər şəxslər həmin hadisəni videoya çəkərək paylaşıblar. Hadisə ictimaiyyət tərəfindən etirazlara səbəb olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan Oxaza bildirilib ki, görüntülər bir müddət əvvəl Gəncə şəhərində qeydə alınıb. Şəxsin oyuncaq silahlı avtomobillərin qarşısını kəsməsini əks etdirən görüntülər polis əməkdaşları tərəfindən araşdırılıb. Həmin şəxsin psixi problemləri olan şəhər sakini Əhməd Gülməmmədovun olması müəyyən edilib. Şəxs və onun valideyni ərazi üzrə polis şöbəsinə dəvət olunaraq profilaktik söhbət aparılıb. Polis həmin şəxsin ixtisaslaşdırılmış tibb müəssisəsinə yerləşdirilməsi üçün aidiyyatı dövlət qurumlarına müraciət edib.